Ermənilər tarixən Azərbaycanın dini və mədəni abidələrinə qarşı üç siyasət gerçəkləşdiriblər. Ya dağıdıblar, ya saxtalaşdıraraq başqa mədəniyyətlərə məxsus abidə kimi təqdim ediblər, ya da Alban xristiyan abidələrini Qriqoryan kilsələrinə çeviriblər. Sıradakı sujetimizdə Ermənistanda dağıdılan Azərbaycan abidələrindən danışmışıq. Maraqlı faktlar var, izləyək. Danılmaz faktdır ki, Cənubi Qafqaz ermənilər 19-cu əsrdən başlayaraq köçürülüb və sonradan məskunlaşdıqları ərazilərdə, yəni ata-babalarımızın yaşadıqları indiki Ermənistan ərazisində Azərbaycanın mədəni irsini yer üzündən silməyə çalışıblar. Söhbət İrəvan, Eçmiyədzin, Zəngəzur və başqa qəzalarda məhv edilən Azərbaycan irsinə məxsus 300-ə qədər məscid, mədrəsə, eləcə də digər tarixi və dini abidələrdən gedir. Onlardan sadəcə ikisi dövrümüzə qədər gəlib çatıb. Ancaq tarixi köklərimizə bağlı olan Əmirsət türbəsi Türkmən, Göy məscidi isə Fars abidəsi kimi tanıtılır. İndi Dərəvanda yerləşən və Azərbaycana məxsus Təpəbaşı məhəlləsini dağıdaraq yerinə yaşayış binası tikməyə cəhd edirlər. O vaxt bilirsiniz ki, İrəvan 3-4 məhəlləyə bölünürdü, rəsmi və qeyri-rəsmi. Bu məhəllələrdən biri də Təpəbaşı idi. Təpəbaşı nəyə görə Azərbaycanlılar üçün çox maraqlıdır və digərləri üçün, yəni ermənilər üçün çox zərbədir? 19-cu əsrə köçürüləndə o biri məhəllələrdə, o biri şəhərlərdə ermənilər daha çox toplaşdılar, yerləşdilər. Bilirsiniz ki, İrandan və Türkiyədən köçürülüb gətirilmişdilər. Onlar orada yerləşdiyi halda Təpəbaşında sırf Azərbaycanlıların toplaşdığı bir yer idi. Azərbaycan isə hər zaman özünü arxayındır. Ölkə ərazisində hər hansı bir mədəniyyətə məxsus heç bir abidəyə toxunulmur. Ən böyük nümunəsi isə Bakının mərkəzində yerləşən müqəddəs marifləndirici Qriqori kilsəsidir. Başqa bir adı ilə Bakı erməni kilsəsi. Yaxın keçmişimizdə xarici kəşfiyyat xidməti orqanları tərəfindən təxribatlara da məruz qalıb. Qoruyucular da təbii ki, azərbaycanlılar idi. Uzun illərdir Bakıda qorunub saxlanılan erməni kilsəsinin qarşısında dayanmışıq, hansı ki 20 yanvar ərəfəsində ölkədə gərginliyi artırmaq məqsədindən yandırılmasına da cəhd göstərilmişdi. Təbii ki, bu cəhdin qarşısı alındı və elə görüntülərdən də gördüyünüz kimi sağlam ayaqdadır. Uzun illərdir tarixi dini abidə olaraq qorunub saxlanılır və bu Ermənistanda Azərbaycan abidələrinin dağıdılmasına qarşılıq əsil insanlıq dərsidir. Burada fəaliyyət göstərən sonuncu erməni keşişi buradan gedəndə Qazaxda qırmızı körpünü partlatmaq istəyib, amma bunu bacarmayıb, özü xəsarət almışdı. Bir erməni keşişi, bir din xadimi nəzərdə tutun, təsəvvür edin. Adam sonunda belə din xadimi olmasına baxmayaraq, hər hansısa partladıb getmək istəyir. Və bir dənə də din xadimi düşünün, o isə erməni kilsəsinin yandırılmasını qarşısını almağa çalışır. Bax, bu əslində bizlə ermənilərin fərqini göstərəndir. 1986-cı ildə ermənilərin müqəddəs marifləndirici Qriqori kilsəsinə məxsus arxivi və digər dini elementləri talaması da başqa bir faktdır. Eyni ilə Xudavəng səhnəsində olduğu kimi. Ancaq unutduqları bir məqam var ki, dünya Kəlbəcər üçün göz yaşı töküb Xudavəngi talayan elementlərini İrəvanda satışa çıxaranlara inanmayacaq qədər ayıq sayıqdır. Nərmin Kərim, Bədəl Bədəli, Atababa Vəliyev, İTV Xəbər.